Müştəri toxuna bildiyi məhsulu almaq istəyir, hiss elədiyi məhsulu almaq istəyir. Bir diş məzunu var, orada qeyd edirlər ki, 99% stomatoloqların seçimi. Məsələn, mən təxminən 10-a yaxın stomatoloq tanıyıram ki, onlar onu tövsiyə eləmirlər. Amma 99%lik stomatoloqun, necə deyim, sorğusuna guya artıq bu tövsiyə eləyirlər bunu. Ona görə biraz emosional dövr bitib artıq. Müştəri onu toxuna bildiyi məhsulu almaq istəyir. Müştəri hiss elədiyi məhsulu almaq istəyir. Əli dayının istəklərini başa düşmək lazımdır ki, biz, sabaha nə məhsul təqdim eləyəcəyik. Mən, bəzi sahibkar, dostlarımız da var içində, xidmət göstərdiyim sahibkarlar da var. Onlar bəzən hadisənin mahiyyətini uzaqda axtarırlar. Amma marketinqin tapacağı o alət uzaqda deyil, həmişə çox yaxındadır. Sadəcə görmək lazımdır ki, markaya bir can verəsən, onu danışdırasan.